Bu seçkidə sinəsini qabana verib, döyüşən, vuruşan, nə bilim mən, yeri gələndə kimisə başla patna atar, kimisə telefonunu əlindən alıb yerə çırpma həddinə qədər gələn Rəna'dır, Yusif Ardadır, Yusifdir, Heyran'dır, Rizvanədir, haradasın uşaqlar və s. adını başqaları kimi çəkə bilmirəmsə, mənim üzrünü hesab eləsinlər. Yəni, belə deyim də, biz bir komanda halında işləyirik.